Salam əziz izləyicilər. Biz tez-tez qarşılaşırıq isti su məsələsində problemimiz olur. İsti su gəlmir. Və bu axım daşçını sizə göstərəcəm. Əsas günahkar çox vaxt bu olur. Bax o dördkünc. Dördkünc üstündə də 2 dənə naqili var. Bir də nə var burada? Bax o işıqlandırdığım borunun üstündə termodatçıqdır. Qalan bir şey yoxdur, yəni atopleniyədən fərqli olan bir şey yoxdur. Buna görə problem çıxanda nə yoxlanılır? Bax bu datçıq, axım datçığı, bir də bitermik, bu bitermikdir esenjoru, bitermik esenjorun isti su kanalı. Onlar ayrıdır. Bir gövdədə yığılsa da orada 2 dənə boru var. Biri atopleniya üçündür, biri də isti su üçündür. Oranın suyu bir-birinə qarışmır. Bax bitermik kombilərdə bu belə olur. 2 esenjorlarda isə fərqli olur. Orada bir 3 yollu klapanda rol oynayır və daha çox o 3 yollu klapan əngəl törədir. Onu yoxlamaq vacib olur. Hələlik bu qədər. Sağ olun, salamat qalın.